yazırsan. Sigma bərabərdir Y epsilon. O nədir? Huk qanunudur. Huk nədir? Qanunudur. Sigmanın yerinə F bölünsün S yazırsan. Epsilonun yerinə delta L bölünsün E0 yazsın. Buradan F'i soruşsalar, delta L'i soruşsalar, görürsən bu, belə hesablayalım. İki müxtəlif, məsələn, çubuq olsa, delta L2-nin delta L1-ə nisbəti bərabərdir. F2-nin F1-ə, L2-nin L1-ə, S1-in S2-ə. Eyni material olsalar, y'lər ixtisar edər. Eyni qüvvə olsa, F-lər ixtisar edir. Baxırsan da, məsələn, şərtdən soraq. Sigmanı versələr, sigmanı soruşsalar, sigmaya dəymirsən. Bunu nə edirsən? Sigmanı versələr və soruşsalar. Epsilonu versələr və soruşsalar, bilirsən, bax. Epsilonu saxlayırsan. Sonra F-in yerini mc-də yazmalar. Yük yazsan, F-in yerini mc yazarsan. Bu usulla məsələləri həll edə bilərsən. Oldu.